Bunlar ölmüş hali değiller, görürler, vuruldu. Veyahut da istihkamlar qurumu sağlayıcılar Azərbaycan tərəfindən onlar sıradan çağırılır. Bunlar görürler ki, ateş sesleri var. Burada sakit bir mesele yoktu. Ermənilər səlif yürüyüşü təşkil edirlər. Bu da Azərbaycan əsgərinin üstünə çağırmaq deməkdir. Yenə qurban olmaq istəmirlər, çıxırlar. Bu da mesela bir başka tərəfidir. Və bir qismində cinayətkar da çıxırlar onlar. Onlar Vaqif Xaçaturyanın tarihini yaşamaq istəmirlər. İndi dönə-dönə bu Arkyanla bağlı ki məsələlər olur. Bunlar belə məsələlər deyil. 300 nəfər siyahı da var cinayətkar, hərbi cinayət törətmiş. Təbii, təbii. Mən sizə deyim, bunu Azərbaycan mediasının, Azərbaycan rəhbərliyinin, Azərbaycan istimaiyyətinin də, sizin də xidmətləriniz var burada. Dəfələrlə səslendirilibdir ki, cinayətkarlar mütləq tutulmalıdır, cəzalanmalıdır, bunlar əfv oluna bilməzlər. Dinc ermənilərlə normal şəkildə münasibətdə ola bilər. Təbii ki, onlar da izləyirlər. İstimaiyyəyi izləyirlər. Təbii ki, qulaqları, bir qulaqları bizim televiziyalardadır. Bu da anlaşılandı. Azərbaycan arasında yaşayırlar. Azərbaycan dilində bilirlər. Bugün Laçın postundan keçən bir ermənidən Azərbaycanlı müxbir soruşur ki, sizi bizim sərhədçilər necə yoxladılar? O da qəşəng cavabını verir. Qəşəng deyil. Bunun özü də göstərir. Özü də bir qəşəng hadisədir təbii ki. Əhilləşirlər. Əhilləşirlər təbii ki. Yəni başqa yollar yoxdur. Bütün bu amillər onu göstərir ki, nə qədər gələcəkdə mən ifadəmin əvvəldə dedim ki, ermənilər bundan kəndiribaz kimi, yəni naxışa çevirməklə istifadə etməyə çalışsalar da, bütün bu faktorlar o qədərdir ki, bunların hamısını naxışa çevirmək mümkün deyil. Çünki təbii axarlar var burada. Tutaq ki, bugün dünyalar artıq Artunyan və öz tərəfdarlarla birlikdə izdat keçirib, Xankəndi yolunun açılmasından bağlı olaraqdan artıq deyir ki, biz qismən açırıq. İndi belə ifadə edirdi hələlik ki, buradan yanacağın, dərmanların, yüklərin, tikinti məhsullarının kesilməsini buradan təmirli, ərcaqlarsa Laçından gəlsin. Bu, bilirsiniz, birdən-birə yolu açırıq və gəlsin deyə bilmir. Bu formada ifadə eləyir, qərar o vermir. Təbii. Və bu alveri hazırdır. Özün əslində bazara çıxarmışdı. Xatırlıysa, Xaçaturyan məsələsində demiş ki, Vaqif Xaçaturyanı buraxın, biz o yoldan, Xankəndi yolundan istifadə eləməyi də müzakirə edək. Yəni, zaten vəziyyətin nəyirdə olduğunu anlıyordu. Azərbaycan tərəfi möhkəm dayandı və doğru davrandı. Sərt şəkildə də münasibətli bildirdi ki, biz bu məsələləri şərtdə siz qoymuruz.